Salam, hər vaxtınız xeyir olsun hörmətli futbol azarkeşləri. Bugün Gol TV'de AFFA U12 Ligası 2. tur, 2. dövrən oyunlarıdır. Zəfər Fenerbahçe qarşılaşır. Hər iki komandaya bugünkü oyunda uğurlar arzu edirik. Hakimlərlə sizi tanış edirəm. Pərviz İbrahimov və Vüsal Xəlilzadədir. Onlara da hər iki komandaya bugünkü görüşdə bir daha uğurlar arzu edirik. Komandaların heyətləri ilə tanış olaq. Fenerbahçe'da qapıda 12, Sənani Bişzadə 4, Çingiz Rızayev 5, Binyamin Məmmədov 7, Yunis Nəbizadə 11, Əli İsmailzadə 14, Suat Ələskərzadə 97, Ömər Salman 22, Hüseyin Əlizadə 27, komandanın kapitanı Əli Əkbər Nəbiyev, komandanın rəsmisi Araz Əhmədovdur. Zəfərdə qapıda 1, Kənan Həsənli 3, Uğur Xələfzadə 4, Hüseyin Mənsurlu 7, Murad Atayev 10, Ataxan Baxışov 11, Həsən Qəmbərli 47, Məhəmməd Abbasov 44, Rəvan Rızayev 77, Əli İsmailov. Baş məşqçi Salman Əliyevdir. Hörmətli futbol azarkeşlərdən ümid edirik ki 60 dəqiqə ərzində hər iki komandanın ifasında gözəl futbol izləyərik. Sənan topu irəli vurur. Qap xəttinə meydana. Outdan Zəfər oyuncuları topu oyuna daxil etdi. Mərkəz istiqamətinə Rəvan solla oynayır. Murad qapıya zərbə və top qapıdan keçir. Murad Atayev bu cür gol vurur. Əla ötürmə Rəvan Rızayevdən gəlir. Vurulan bu golun təkrarını izləmək bizim üçün maraqlı olardı. Görüşün 3-cü dəqiqəsində Zəfər oyuncuları topu Fenerbahçe'nin qapısından keçirir. Baxırıq. Rəvan əla ötürmə. Murad istiqamətinə bu cür qolla hesabı açır. Binyamin topu irəli vurur. Bu qoldan sonra hər iki komandanın daha yaxşı oynamasını istəyirik. Ömər qapı istiqamətinə zərbə indirə bilər. Zərbəsi amma dəqiq alınmır. Fenerbahçe bu qola 3 dəqiqə sonra cavab verə bilərdi. Zəfərin qolunu qeyd etmək istərdim. Kənan topu oyuna daxil edir. Sol cinaha doğru ötürmə Atayev. Ötürmə Rəvan yenidən Atayev istiqamətin sürətlə irəliyir. Ötürməsi Azadxan və fərqi 2 topa çatdırır. Azadxan Baxışov Murad Atayevin ötürməsini dəqiq tamamlayır. Murad bu dəqiqələrdə bir gol və bir məhsullar ötürmə ilə yadda qalır. Azadxanın qolu. Vurulan bu golun təkrarı bizə bir daha təqdim olunur. Rəvan Rızayevin meydanda böyük işlər gördüyünü artıq hər kəs görür. İrəliyə daha bir ötürmə. Əli Ömər istiqamətini Ömər sürət yığdı. Yaxşı sürət var ona qarşı. Bəli, hakim qayda pozuntusu qeydə alır. Təhlükəli nöqtədən Fenerbahçe cərimə zərbəsi yerinə yetirəcək. Maraqlı bir sual. Bəli, artıq o suala cavab verildi. Əli İsmailzadə cərimə zərbəsi ilə topu oyuna daxil edəcək. Hakim sarı vərəqə göstərir. Səhv etmirəmsə Həsən Qəmbərliyə göstərildi. Bu vərəqə cərimə zərbəsini Əli yerinə yetirəcək. 11 nömrəli futbolçu və 1 nömrəli qapıcı Kənan qapısında diqqətli. Hakimdən işarə gəlir. Topu oyuna daxili top kapitinləri oyuna qaydır və hakim artıq mərkəzi göstərir. Bəli, Əlinin zərbəsindən sonra top qapı dirəyindəyərək qapıya daxil olmuşdu. Gözəl gol vurulu bir anlıq. Zidanın İtaliyanın qapısına vurduğu penaltini xatırlatdı. Final görüşündə yəqin ki həmin epizod sizin də yadınızdadır. Hüseyin Mənsurlu küncdən zərbə ilə topu oyuna daxil edir. İrəliyə, içəriyə doğru ötürmə. Qapıya daha bir zərbə. Həsən çox keçmir yenidən. Zəfərin üstünlüyünü 2 topa çatdırır. Həsən Qəmbərli. Arda gəlir qollar. Hələ ilk hissə başa çatmayıb içəriyə. Daha bir ötürmə. Fenerbahçe
hücum qurmağa çalışır. Binyamin qapıya zərbə qapçı Kənan. O nə qurtarış idi. Əla reaksiya göstərir. Kənan Həsənli bu zərbənin qarşısını kəsir. Binyamin'in gözəl qol vurmasına mane olur. Biraz öne gel. Düzdür. İçəriyə qapçı. Bu dəfə də yaxşı oynayır Ömər. Daha bir ötürmə və top qapıdan keçir. Zəfər oyuncuları bu epizodda topu öz qapılarından keçirirlər. Binyamin Məmmədov. Cəlmə zərbəsindən topu birbaşa qapıya zərbə, alladıcı bir zərbə idi, amma qapçı sonradan topu qazanır. Kənan yaxşı oynayır bugünkü oyunu. Mən deyərdim ki, yüksək səviyyədə keçirir. İrəliyə daha bir ötürmə. Atayev. Hörmətli futbol azarkeşləri qeyd edim ki, bu oyundan əvvəl Gol TV-də U12 liqasında daha bir maraqlı oyun sizlərə təqdim olunur. La Masia zirə görüşünü izlədiniz. Bu oyunda oyun marağına görə heç də ondan geri qalmır. Qapıya daha bir zərbi 22 nömrəli futbolçu Hüseyin Əlizadə. Kənan topu oyuna daxil etməyə tələsmir. Hüseyin topu irəli o göndərəcək. Və beləliklə hörmətli futbol azarkeşləri ilk isə başa çatır, qısa fasiləyə ayrılır. Bir daha vaxtımız xeyirli olsun hörmətli tamaşaçılar. Zəfər Fənərbağçı görüşünün ikinci hissəsi sizlərə təqdim olunur. Zəfərin digər futbolçularla sizi tanış edirəm. 12 qapçı Elvin Şəmilli, 2 Valih Paşazadə, 5 Ayxan Əsədli, 9 Murad Həsənli, 17 Həsən Əlizadə, 20 Ramal Mayılzadə, 27 Emir Rəhimlidir. Uğur topu irəli vurmağa. Bəli, indi irəli göndərir. Həsən. Məhəmməd, əla ötürmə, onu ötürməkdə Azad Xan və top qapıdadır. Məhəmməd Abbasov ağıllı bir ötürmə etdi. Azad Xana zərbə mövqeyə çıxartdı ki, o da bu işin öhdəsindən layiqincə gəldi. O bu ötürmədən sonra bu qolu vurmağa borçlu idi. Baxırıq. Necə ağıllı bir ötürmə idi. Baxışov topu qapıdan keçirir. Geriyə Həsən. Qarışıq bir vəziyyət yaranmışdı. Hakim oyunu davam etdirir. Out. Outdan top oyuna daxil ediləcək. Düzdür Rəhman, düzdür. Polat, onda düş ortaya yemiş onun yerinə. Uğur, adam götür, adam götür. Emir. Yunis, tapa bilirsən Həsən bax. oyuna daxil etməli topu. İrəliyə doğru ötürmə. Daha bir. Bravo, Polat. Kün zərbəsi. Hüseyin Mənsurlu kün zərbəsini o yerinə yetirəcək. Yunis, sən girsən, Rıza sən sıx, Rıza sən sıx, sıx. Nuran, kim var orada? Artıq oyunun da sonlarına yaxınlaşırıq. Hüseyin içəriyə doğru ötürməsi. Azadxan ötürdü və Həsən Qəmbərli daha bir gol vurur. Fərq artıq bir qədər də artır. Bu zəfərin vurduğu 5-ci qoldur.
Həsən isə ikinci qoluna imza atır. Rıza, adam götür. Yunus, Mehdi hücumda yanıp bak. Hörmətli futbol azarkeşləri artıq görüşün sonlarına doğru gedirik. Hər iki komandaya gözəl oyuna görə təşəkkür edirəm. Amma rubrikaya sadiq qalaraq bir nəfəri oyunun ən yaxşısı seçirəm. Bu da Zəfərin 10 nömrəli futbolçusu Azadxan Baxışovdur. Və qarşılaşma başa çatdı. Sağ olun, sağlam olun.